Realdasız, Ağdam Cümə Məscidindəyik. Bugün bura gəlməyimizin əsas səbəbi İsrailli jurnalistlərin Ağdamda erməni vandalizmi ilə yaxından tanış olmasını hər birinizin diqqətinə çatdırmaqdır. Bundan əvvəlki buraxılışlarımızda da ətraflı məlumat vermişdim. Elə hazırda mənim yanımda bugün bizimlə bərabər bura səfərə gələn Ariye Qut var. O, Z Yerusalim Post və Z Cevish Press qəzetlərinin siyasi şərhçisidir. Xoş gördük. Bundan əvvəl Qiyaslı Məscidində olduq. İndi Ağdam Cümə Məscidində olduq. Yol boyda müşahidə edirdiniz və görürdüm ki, düşürsünüz, çəkirsiniz, maraqlanırsınız. Səfər təəssüratlarınızı istəyirəm ki, bizə bölüşəsiniz. Nə deyim, ümumiyyətlə, İsraildə yaşayan Azərbaycan diasporası adına Azərbaycan xalqının bu böyük qələbəsini təbrik edirəm. Görürəm, doğrudan da çətindir. Hər bizim üçün çətindir. Məscidlər dağılıb, evlər dağılıb, insanlar para-para olub. Bu baxımdan onu demək istəyirəm ki, yəni fakt olaraq biz burada erməni vandalizminin və faşizmin əsas gücünü gördük. Fakt olaraq Ağdam darmadağın edilib və darmadağın edilən bir şəhərdə bütün bu işləri qurmaq üçün Azərbaycan dövlətinin gücü var. Və mən inanıram ki, gücü olacaq. Və nə lazım olacaqsa İsrail bu baxımdan hər zaman Azərbaycan dövlətinin yanındadır. Müşahidə elədiniz, gördünüz ki, burada ermənilər həqiqətən həm ekoloji terror, həm də yəni bir salamat ev qalmayıb da. Yəni, faktik olaraq gördüyümüz burada ekoloji bir genosiddir. Və eyni zamanda bunu dünyaya çatdırmağa böyük ehtiyac var. Dünya bunu bilmir. Biz bilirik, gəlirik, görürük. İndi mən İsrail jurnalisti ilə bərabər gəlmişəm. Mən Jerusalem Post üçün yazacağım, Jewish Press üçün yazacağım. O İsrailə yom üçün yazacaq. Bu özü-özlüyündə böyük bir işdir, yəni sağ olsun burada bütün bizə dəstək olan insanlar, dostlar, qardaşlar ki, biz bunu açıq-aydın görürük. Bu açıq-aydın faşizmdir, açıq-aydın nazizmdir. Bunun başqa adı yoxdur, bu vandalizmdir. Və Azərbaycan xalqına qarşı olan bu vandalizm doğrudan da böyük dəhşətdir. Və önəmli də odur ki, bu haqda məlumat dünyaya çatdırılsın. Bu baxımdan həm Jerusalem Post, həm İsrail Əlum qəzetlərinin əhəmiyyəti ona ibarətdir ki, bunlar İsrailin Yahudi lobbisi tərəfindən paylanacaq və biz də bunu çalışacaq ki, bu məsələdə öz gücümüzü əsirgəməyək. Eyni zamanda biz də İsraildə yaşayan Azərbaycan diasporası olaraq biz erməni vandalizminə və faşizminə qarşı apardığımız mübarizə bir günün müharibəsi deyil. Və önəmlidir ki, bunu dünyada yaşayan azərbaycanlılar gəlsinlər bir adamı görsünlər. Adamı görülən bir insan fakt olaraq özü göstərir ki, ermənilər faşizmdən və vandalizmdən başqa burada heç nə etmədilər. Bu ərazini zəbt etdilər. Bu ərazidə heç kim yaşamayıb. Bu ərazi yalnız və yalnız hərbi məqsədlər üçün istifadə olunur. Bu özü-özlüyündə 21-ci və 20-ci əsrin ən böyük dəhşətlərindən biridir. İstərdim gəlmişkən elə vətən müharibəsi dövrünə qayıdaq. O dövrdə İsrail Azərbaycanı dəstəkləyən ölkələrdən biri idi və Azərbaycan silah arsenalında hazırda İsrail silahları da üstünlük təşkil edir. İstərdim fikrinizi öyrənim. Bu hərbi əlaqələr davamı olacaqmı? Necə qiymətləndirirsiniz bu əlaqələri? Mən hesab edirəm ki, bugün, yəni bu fakt, açıq faktdir ki, bugün Azərbaycanın xaricdən aldığı silahlar 49% İsrail silahıdır. Və bunu ermənilər çox gözəl bilir, ermənilər bunu istifadə edir. Bizə qarşı da istifadə edirlər, İsraildə mitinqlər, demonstrasiyalar keçirilir, amma onun heç bir əhəmiyyəti yoxdur. Ona görə ki, İsrail Azərbaycanın yalnız neft və yalnız bu vəziyyət, yəni hərbi vəziyyət birləşdirmir. İsrail Azərbaycan arasında çox gözəl siyasi əlaqələr var. Bu siyasi əlaqələr demək olar ki, həm prezidentlər tərəfindən, prezident və İsrailin baş naziri tərəfindən ən yüksək səviyyədədir. İqtisadi əlaqələr çox gözəl vəziyyətdədir və önəmlisi bizim aramızda humanitar körpü var. Bu humanitar körpü özü-özlüyündə göstərir ki, biz real olaraq bugün İsrail ilə Azərbaycan yalnız dost ölkələr deyil, eyni zamanda strateji ölkələrik. Eyni zamanda demək olar ki, bu işlərdə biz hər zaman birlik göstərmiş ki, baxmayaraq ki, Ermənistan tərəfindən İsrailə qarşı sözlər atılır və deyilir,
Biz elə şeylərə fikir vermirik. Başa düşürük ki, bu yalnız və yalnız qısqanlıqdır. Bizə qarşı qısqanlıqdır. İndi İsrail də hər ölkə ilə strateji əlaqələr qurmur. Biz düşünürük ki, bu baxımdan biz bu əlaqələri daha da gücləndirməliyik, daha da akademik baxımdan, həm insanlı baxımından. Bugün İsraildə 100 minə yaxın Azərbaycan kökənli insan yaşayır. Bugün Azərbaycanda 30 minə yaxın yahudilər yaşayır. Bu fakt öz-özlüyündə bizim aramızda olan humanitar körpü əsasında başqa əlaqələrə də təkan verir. Çox sağ olun, təşəkkür edirəm ətraflı məlumata görə. İnşallah sabahda Füzulini, Zəngilanı, Qubadlını səfər eləyərik, oradakı vəziyyəti görərik. Bir daha təşəkkür edirəm. Bəli, qeyd edim ki, müsahibim İsrailli jurnalist Ariya Guta idi. Biz onunla səfər təəssüratları haqqında danışdıq və İsrail-Azərbaycan münasibətlərini ətraflı müzakirə elədik. Qeyd edim ki, bir daha biz Ağdam Cümə Məscidindəyik və Ramazan ayında həqiqətən burada olmaq mənim üçün çox böyük xoşbəxtlikdir. Ümumiyyətlə, bu mənim bura ilk səfərimdir və həqiqətən özümü çox fərqli hiss edirəm. Ona görə ki, həmişə biz dualarımızda istəyirdik ki, gedək Qarabağda dua eləyək. Elə biz bugün Ramazan günündə, Ramazan ayında buradayıq və öz dualarımızı artıq Allaha elə buradan, Ağdam Cümə Məscidindən eləyirik. Bir daha, yəni qələbəmizi həqiqətən mübarək hesab eləyirəm. Bizdən hələlik bu qədər. Sizsə ölkədə və dünyada baş verənlərdən xəbərdar olmaq istəyirsinizsə, mütləq şəkildə Real Efirini izləməkdə qalın.